Ümumi lider Heydər Əliyevin anadan olmasının 91-ci il dönümü münasibətilə Azərbaycan Respublikasının İordaniya Haşimlər Krallığındakı səfirliyi tərəfindən bir sıra tədbirlər təşkil edilib. Mayın 12-sində səfirlikdə sərgi keçirilib. Ümumi lider Heydər Əliyevin həyat və fəaliyyətini əks etdirən foto və videolar nümayiş etdirilib. Sonra Əmmanın Bədr rayonunda yerləşən Heydər Əliyev prospektində yeni fəvvarənin açılışı olub. Böyük Əmman bələdiyyəsinin meri Aqil Biltaci Azərbaycan xalqının əbədi yaşar lideri Heydər Əliyevin adına Əmmanda prospektin olmasının, Bakıda isə gözəl küçələrdən birinin mərhum Kral Hüseyn bin Talalın adını daşımasının ölkələrimiz və xalqlarımız arasında mövcud dostluq və qardaşlıq münasibətlərinin bariz nümunəsi olduğunu vurğulayıb. Yerli kütləvi informasiya vasitələrində bu hadisə ilə əlaqədar yazılar dərc edilib. Asiya Hacızadə, Aygün Həsənova, Hümmət Məmmədov, Azərtac, Əmman.